Salam, bugün sizlere müəllif reseptim olan lobya məzəsinin reseptini bölüşürəm. Tavaya duru yağ əlavə edib, lobyaları bütöv şəkildə hissə-hissə tavaya əlavə edək. Lobyalar yumuşalıb rəngini dəyişənə dək qızardaq. Ayrıca tavaya 2 xoray qaşığı soya sosu, 1 çay qaşığı qırmızı şirin toz biber və sosun dadını tənzimləmək üçün 1 çay qaşığı şəkər tozu əlavə edək. Üzərinə 2 diş də sarımsaq rəndəriyib, sarımsağın qoxusu çıxana dək qızardaq. Daha sonra lobyaları tavaya əlavə edib, üzərinə bolluca küncüt səpək. Yaxşıca qarışdıraq ki, sos lobyanın hər tərəfinə toxunsun. 2-3 dəqiqədə bu şəkildə bişirək və hazırdır. Süzmə qatığı servis boşqabına əlavə edib hər tərəfinə yayaq. İstəyə görə 1-2 diş də sarımsaq rəndəliyək və üzərinə lobyaları yerləşdirək. Bu qədər asan və bir o qədər də ləzzətli. Lobya sevməyən mən buna bayıldım. Sevənlərin bayılıb ayılmayacaqlarına əminəm. Hazırlayın. Türk mətbəxindən köpoğlu məzəsi. Badımcanları təmizləyib iri qublara bölək. Üzərinə yarım limon şirəsi, su və duz əlavə edib 15 dəqiqə suyun içərisində gözlədək. Biberləri də eyni ölçüdə doğrayaq. Badımcanları mətbəx kağızı ilə quruluyub bol duru yağın içərisində çox yaxşı qızardaq. Ardınca biberləri də qızardaq. Sos üçün pomidoru rəndədən keçirdək. Tavaya zeytinyağı və tomat pastası əlavə edib tomatın çiğ qoxusu çıxana dək qızardaq. Ardınca pomidoru 1-2 diş sarımsaq, 2 çay qaşığı şəkər tozu, 1 çay qaşığı duz, 1 çay qaşığı qırmızı şirin toz biber. İstəyə görə biraz qırmızı acı biber əlavə edib qarışdıraq. Pomidorun suyu çəkilib yağa düşənə dək bişirək. Servis boşqabına alt qat olaraq süzmə qatığı əlavə edək. Hər tərəfinə yayıb üzərinə 2 diş sarımsaq əzək. Qatığın üzərinə badımcanı, badımcanın üzərindən biberlərin üzərindən isə sous gəzdirək. Mən gedim yeyim, siz isə bilirsiniz nə etmək lazımdır. Yunan üsulu biber əzməsi hazırlayaq. 4 ədəd qırmızı biber eli üstə düzüb sobada közləyək. Soyduqdan sonra qabıqlarını təmizləyib blender qabına əlavə edək. Üzərinə 2 diş sarımsaq, 1 ovuc qoz, 120 qram hər hansı bir ağ pendir, 50 ml zeytinyağı, 1 xoray qaşığı yarım 6% alma sirkəsi, 1 çay qaşığı şirin pul biber, 1 çay qaşığı qırmızı şirin toz biber, yəni paprika. İstəyə görə biraz acı biber və pendirin duzluluğunu yoxlayıb lazım gələrsə biraz da tuz əlavə edib blenderə əzib püre halına gətirək. İstər sadə şəkildə, istərsə də ət yeməklərinin yanında verilə biləcəyi ən dadlı məzələrdən biridir.